xəbər gələr daha ömrün qışından. Soyuyarsan, saçlarına qar düşər. Ancaq köhnə kitabların içindən hərdən-hərdən köhnə məşrublar düşər. Əylərsən, götürərsən gizlicə. Boylanarsan, arvad uşaq görməsin. Çəkilərsən otağın bir küncünə, gizli-gizli oxuyarsan hər sözün. Bu nə sevgi məşrubdu ilahi? İndiyəcən ağrıyır hər sözdə. Yazan qızın nə idi adı ilahi? Yaddan çıxıb sifəti də, üzü də. Oxuduqca lal sətirlər səslənər. Yavaş-yavaş səsi düşər yadına. Bir ərifdən qaşı düşər yadına. Bir ərifdən gözü düşər yadına. O gözlərdən yadigar təş varaqda göz yaşının ləkəsini görərsən. Birdən donuq şıllayar otaqda pəncərədə kölgəsini görərsən. Dişsinərsən, boylanarsan qapıya. O kölgəni arvad uşaq gördü mü? Tez məşrubu atarsan külqabıya, yandırarsan hər sətrini, sözünü. Sözlər yanar, kağızı da yandırar. Sözlər yanar, o qızı da yandırar. Sözlər qaçar o alovun içindən. Sən baxdıqca basar səni soyuqdər. Sıra-sıra qara qarışqalar tək, qaçıb gedər qara-qara əriflər. Təşsə o qız qaça bilməz bu oddan. Bir quş olub uça bilməz bu oddan. O qız yanar o alovun içində. Göyə qalxar o alovun dilləri. O alovun dillərinə sarmaşıb, yanar-yanar uzun-uzun telləri. Yanar bir vaxt saçlarını oxşayan uzun-uzun barmaqları, əlləri. O qız yanar, ərşə çıxar tüstüsü. Kağız yanar, külqabı da küllənər. Qəfil birdən külqabının içindən yerə düşüb bir üzüş deyirlənər. Lap özünü itirərsən, baxarsan. O üzüyü götürərsən, baxarsan. Bu üzüyü harda görmüsən? Bu üzüyü görməmsən bəlkə heç. Sən o qıza haçan üzüyü vermisən? Ona üzüyü verməmsən bəlkə heç. Arvadın da qəfil girər qapıdan. Əlindəki nədir deyər? Üzüşdür. O üzüyü nə yaxşı işi tapmısan? Neçə vaxtı itirmişdim, gəzirdim. Sonra gələr, səndən alar üzüyü. Bunun rəngi niyə belə qaralıb? Barmağına güclə salar üzüyü. Elə bil ki, bir balaca daralıb. Kül qabdan tüstü qalxar ələdə. O məşrubun külü hələ işarar. Maddım-maddım durub baxar arvadın. O tüstüdən bir züt gözü yaşarar. Heç olmasa pəncərəni az deyər. Burada necə oturmuşsan, sən necə? Bu nə yanıb qoxusu ilahi? Elə bil ki, adam yanıb indicə. Elə bil ki, adam yanıb indicə.